Ötən həftə Ermənistan silahlı bölmələri bir neçə istiqamətdə atəşkəs rejimini pozublar. Rusiya Prezidenti Vladimir Putin Türkiyədə rəsmi səfərdə oldu. Prezident İlham Əliyev Ağsu rayonunun sosial-iqtisadi inkişafının sürətləndirilməsinə dair əlavə tədbirlər haqqında sərəncam imzaladı. ATƏT-in Azərbaycan və Ermənistan qoşunlarının təmas xəttində növbəti monitoringi insidensiz keçdi. Türkmənistanın paytaxtı Aşqabad şəhərində MDB ölkələri dövlət başçılarının zirvə toplantısı keçirildi. ATƏT üzv olan ölkələrin Xarici İşlər Nazirləri Şurasının Dublində 19-cu iclası keçirildi. İranın şərqində baş verən zəlzələ nəticəsində 8 nəfər həlak oldu. Çox sayda insan yaralandı. Filippində 400 nəfərdən çox insan Pablo tayfununun qurbanı oldu. Misir prezidenti Məhəmməd Mursi yeni konstitusiyanın qəbulü üzrə referendumu təxirə salmaqla bağlı qərar verdi.